informasiya texnologiyalarının sürətli inkişafı kitab həvəskarları üçün də yeni imkanlar yaradıb. Hər kəs öz smartfonunda ən maraqlı kitabları oxuya, dünyanın məşhur kitabxanalarının zəngin bazasından faydalana bilər. Gələcəkdə kitabxanalar daha açıq və əlçatan olacaq. Kitabxanaların inkişafı o istiqamətə yönəlib ki, oxucular üçün məlumatlardan, informasiyalardan faydalanmaq daha asanlaşsın. Evdən çıxmadan belə özünə lazım olan ədəbiyyatlardan faydalana bilsin. Müasir kitabxanaların inkişafında daha bir vacib tendensiya onların daha açıq olmasıdır. Yəni, oxucular özləri gələcək inkişaf üçün ideyalar təqdim edə bilirlər. Bu nöqtəyə nəzərdən gənclərin tələbatına xüsusi diqqət yetirilməlidir. Kitabxanalar onları informasiyayla təmin etməli, beləliklə də elmin inkişafına dəstək verməlidirlər. Azərbaycanda da kitabxanaların müasir dünya standartlarına uyğunlaşdırılması istiqamətində çox iş görülür. İndi Azərbaycan Milli Elmlər Akademiyasının kitabxanası yeni binada fəaliyyət göstərir. Ən müasir avadanlıqlarla təchiz olunub. AMEA-nın Mərkəzi Elmi Kitabxanasında mobil cihazlar, kompüterlər vasitəsilə burada olan kitabları oxumaq imkanı yaradılıb. Kitabxana artıq elektron kataloqunun cəmi bir komponentini istisna etsək, bu rəsmi yazışma və rəsmi sənədləşmədən başqa, o da 2019-cu ildə həyata keçiriləcək, bu komponentini istisna etsək, proqram başa çatdırılıbdır və işlək vəziyyəti gətirilibdir. Milli rəqəmsal yaddaş layihəsi hazırlanması başa çatdırılıbdır, işlək vəziyyəti gətirilibdir. Hətta proqramdan biz müəyyən sahələrə proqramdan tətbiqi nəticələr də əldə etmişik. Azərbaycan haqqında Wikipedia açıq ensiklopediyasında məqalələrin yerləşdirilməsinə də xüsusi diqqət göstərilir. Bu məqalələrin sayı 140 mini keçib. Almaniyalı professor Claudia Lux hesab edir ki, Azərbaycanda kitabxanaçılığın inkişafı üçün yaxşı baza mövcuddur. Düşünürəm ki, Mərkəzi Elmi Kitabxanada müasir tendensiyalara uyğun inkişaf üçün çox iş görülüb. İnkişafa yaxşı imkanlar yaradan müasir bina var. Rəqəmsal informasiya arxivi genişləndirilir. Biz artıq Azərbaycan və Almaniya kitabxanaları arasında əməkdaşlığın inkişafı haqqında da danışdıq. Bizim əməkdaşlığımız hər tərəfli olmalıdır. Ümumiyyətlə, müasir dövrdə kitabxanalar arasında beynəlxalq əlaqələr inkişaf etməlidir. Mərkəzi Elmi Kitabxana xarici ölkələrin nüfuzlu kitabxanaları ilə də sıx əməkdaşlıq edir. Bunların sırasında Türkiyə, Macaristan, Böyük Britaniya kitabxanaları da var.